Intel Core 10-cu nəsil prosessorlu, Windows 10 Pro ilə Lenovo ThinkBook Plus əlavə elektron mürəkkəb display ilə məhz biznes istifadəçiləri üçün hazırlanmışdır. Granit boz rəngli notebook, Lenovo Precision Pen rəqəmsal stilus, üzlük və quraşdırma bələdçisi. Notebookun çəkisi alüminium örtüyü və qapağındakı şüşə display ilə birgə cəmi 1.4 kg-dır. Lenovo Precision Pen rəqəmsal stilus isə AAA tipli akkumulyator batareya ilə işləyir. Stilusun aşağı tərəfində silmək funksiyası var. Notebookun hər iki yan tərəfində stilusu yapışdırmaq üçün maqnitlər yerləşdirilib. Lenovo ThinkBook Plus ekstremal vibrasiya və temperatura qarşı dözümlüdür. Notebookda HDMI 1.4, USB Type-C portu, mikrofon və qulaqçıqlar üçün yuva, stilusun qoyulması üçün iki maqnit paneli, barmaq izləri ilə qoşulma düyməsi, USB 3.0 portu. Notebookun aşağı tərəfində Dolby Vision texnologiyası ilə Harman Kardon dinamikası. Notebookda dönmə bıçağı 180 dərəcədir. Lenovo ThinkBook Plus yan tərəfdən barmaq izi skaneri ilə təchiz olunub. Bağlı vəziyyətdə belə notebooku qoşmaq mümkündür. Əsas 13.3 düyümlü Full HD display, web kamera, tam ölçülü işıqlı klaviatura, sensor panel və Sky for Business üçün düymələr. 10.8 düyümlü monokrom display elektron mürəkkəb texnologiyasını dəstəkləyir. OneNote ilə sinkronizasiya edərək öz ideyalarınızı mətin, diaqram və ya illüstrasiya formasında reallaşdıra bilərsiniz. Əlavə display ilə istifadəçi notebookun bağlı ekranından sonra vacib xəbərdarlıqları və elektron poçtu görə bilir. ThinkBook Plus Windows 10 Pro ilə dünyanın istənilən yerindən notebooka uzaqdan təhlükəsiz daxil olmaq imkanı verir. ThinkBook Plus Premium üzlük isə ekranı yan təsirlərdən qoruyur.